Ve aleyküm selam ve rahmetullahi ve berekatuh. Şefaatin növleri hakkında məlumat verirdiniz deyə sual olunmuştur. Sualın cevabına geldi işte. Elhamdülillahi vahdah. Ve salatu ve ala men la nabiye ba'da. Amma ba'd. Değerli Müslümanlar, şafaat mövzusu ele mövzudur ki, tövhid ehliyle Şirkəhli şəfaət anlayışında tamamilə bir-birindən fərqlənirlər. Yəni bir müsəlmandan soruşsan şəfaət nədir? Onun cavabı fərqlidir. Şirkəhlidən soruşsan şəfaət nədir? Onun cavabı tamamilə fərqlidir. Yəni İslam xarici, İslam şərtlərinə uymayan və insanı keçmiş şirk dinlərinə aparan İnançlarda uyğun şəkildə şəfaata inanırlar. Ona görə də dəyərli müsəlmanlar, şəfaət mövzusu ciddi mövzudur. Şəfaət mövzusunda bir nəfərin müvahid yoxsa müşrik olduğu bilinən mövzulardır. Və hətta bu mövzu o qədər ciddidir ki, inanın ki, alim vardır ki, müşrikdir. Şəfaət mövzusunu alimdir düz başa düşməyib. Çünki şəfaət təkcə biliklə kifayətlənmir. Həm də sənin imanın olmalıdır ki, sənin Rəbbin səni, səni haqqə yönəltsin. Çünki özünə müsəlman deyib, saqqallı olan, əbası qabası olan nə qədər e, xalqların elimli adamları vardır ki, onlar şirkə hələdirlər. Məsələn, İranın Qum şəhərində yerləşən Türnagarası İslam Universitetinin müctehidləri onlara görə müctehidlərinin böyük toplumu hökmi müşriktir. Böyük toplumunun hökmi müşriktir, çünki onlar eyni ata-babalarının şəfaət mövzusunda inandığı mövzuya inanıblar. Yəni qəbirlərdən yardım diləmək kimi, ölülərin onlara yardım etməsi kimi Və ya hutdəki sən kim olursansansa ol, nə ilə məşğul olursansansa ol, bir nəfər sənə sahib çıxdısa səni xilas edəcək. Bunlar isə ayrı-ayrılıqda hamısı küfrdür, hamısı şirkdir. Belə şəfaət inancı yoxdur. Ona görə bunu qabaqcadan məlumat verildi ki, yəni şəfaət deyəndə, eee, müşriklərin şəfaət anlayışını bir tərəfə atmaq lazımdır. Biz Quran və sünnənin işığında şəfaət nədir, onu bilməliyik. Ümumiyyətlə şəfaət sözü nə deməkdir? Şəfaət sözü çoxu şəfaəti şəfa ilə qarışdırır. Allah şəfa versin. Bax bu sözlə şəfaət sözünü qarışdırır. Şəfa xəstəyə olunur, xəstəyə. Deyirik, Allah sənə şəfa versin. Yəni dərdi və derman etsin. Və ya xudda deyirik. Deyirik ki, filan həkimin müalicəsi ilə filankəs şifa tapdı. Bu söz də doğru sözdür. Təbiidir ki Allahın izni ilə baş verir. Amma şəfaət başqa sözdür. Şəfaə ərəb dilində bu daha uzun. Yəni ayn, ta, tə, ta tənislə tə bitən sözdür. Şəfaət sözü isə mənası arabulucu vasitəçi himayəyə götürmək bax bu mənaları verir bu tamamilə başqa sözdür şəfaət şəfa oxşasalar da tamamilə ayrı-ayrı sözlərdir şəfaət İslamda nədir şəfaətin iki növü vardır var axirətdə şəfaət yəni öldükdən sonra axirət dünyasında baş verəcək şəfaət. Bir də vardır dünyada baş verəcək şəfaət. Axirətdə baş verəcək şəfaətdən danışaq. Dünyada baş verəcəkdən sonra danışarıq. Axirətdə baş verəcək şəfaət iki növdür. İki növdür. Birinci növü sırf Allahın Rəsulu sallallahu alayhi və sallama məxsusdur birinci növü sırf Allahın resuluna məxsusdur. Çünki Allah Subhanahu taala da Qurani-Kərimdə öz resuluna İsra surəsi 79-cu ayədə buyurmuşdur ki: "Ən yebəsəka rabbuka maqaman mahmuda." Sənin Rəbb-in səni maqam-u mahmuda yetişdirəcək. Bu qiyamət günü ən böyük buna şəfaətul uzma, böyük şəfaət deyilir. Bu anhaq şəfaət növüdür ki, o, hətta bəşəriyyət içində yalnız Allahın rəsulunda ən böyükü olacaq. Kimdir o maqamı məhmuda girəcək adam? Bütün bəşəriyyət üçün şəfaət diləyəcək. Təbii dir bəşəriyyətin içindəki müsəlmanlar üçün. Bəli, bu sırf Allahın rəsuluna məxsus şəfaət növüdür ə o da ki, birincisi maqam-ı mahmudda baş verəcək. İsra surəsində oxuduğumuz kimi. və buna başqa dəlillər də vardır. İbn Umar radiyallahu anhumun rivayet etdiyi hadisdəki ə orada bəs Resulullah sallallahu alayhi və sallamın maqam-ı mahmudda gətiriləcəyi hadisəsidir. Da onları bir-bir danışmaq istəmirəm. Mövzunu daha çox uzatmayaq. Çünki şəfaət mövzusu geniş mövzudur, həm də tövhidin təməl təməllərindəndir. E, və sonra Allahın e, rəsulu sallallahu alayhi və sallamın böyük şəfaətindən sonra e, Rəsulullahın ikinci növ şəfaəti olacaq ki, o, cənnət əhlinin cənnətə girməsi üçün qapının açılmasına səbəb olacaq. Çünki bütün cənnət əhli yığılıb cənnətin qapısına. Bu hədisi Ənəs bin Malik rəziyallahu anhu rivayet edir. Bütün cənnət əhli yığılıb cənnətin qapısına, cənnətin qapıları açılmır. Eee Allahın Resulü sallallahu alayhi və sallam gəlir və qapının açılması üçün qapıcıya cənnətin qapısından bəs eee bunu istəyir. Cənnətin qapıcısı deyir: "Bika umirtu la aftahu li ahadin qabluka." Rəvahu Müslim. İmam Müslimin 333 saylı hədisində deyilir: "Cənnətin qapıcısı deyəcəkdir: Mənə əmr olunmuşdur ki, sən, yəni Məhəmməd ibn Abdullah gəlmədikcə bu qapını açmıyam. Sənin gəlişinlə artıq bu qapı açılmışdır." və qapının açılmasına səbəb olacaqdır. Və sonra Allahın Resulünün əmisi Əbu Talib üçün şəfaətçi olacaq. Əbu Talibə şəfaətçi olacaq, amma Əbu Talib, eee, Cəhənnəmin ən şiddətli yerindən çıxartdırılacaq yüngül cəzaya. Çünki o müşriklik kimi ölüb idi deyə Əli ibn Əbu Talibin atası Əbu Talib ə e, müşrik kimi ölübdü deyə Allahın rasulu onun şəfaətçi olacaq ki, e, daha şiddətli cəhənnəmdən yüngül cəhənnəmdə əzab çəkəcək. Və ən yüngül əzabı Əbu Talib çəkəcək. Ən yüngül əzabı. Və səhabələr soruşur: "Ya Rasulullah, o necə əzab olacaq belə ki, ən yüngülüdür?" Rasulullah deyir ki, ona dəmir ayaqqablar geyindirirlər. Dəmir ayaqqablar ayağını onun içindən çıxarda bilmir. Onun içində elə alov yanır ki, ayaqqabının içində sanki ütünün içinə ayağını salmısan, təsəffür et. Dəmir ayaqqabadır. Onun içində alov elə yanır ki, deyir, "Əbu Talibin beyni yağ kimi qaynayacaq. Əbu Talibin beyni yağ kimi qaynayacaq. Bu hələ Allahın Resulunun şəfaət etdiyi əmsidir." hələ şəfaət olunacaq müşriklərin cəhənnəmindən çıxartdırılıb hələ o cəhənnəmin ən yüngül növündə azab çəkəcək. Hələ ən yüngülü budur, Allah qorusun, daha şiddətlisindən. Bəli, və bu və bu və buna bənzər və bu digər şəfaətlər olacaq ki, bu sırf Allahın rəsuluna məxsusdur. Allahın rəsuluna məxsus. İkinci növ şəfaət isə ikinci növ, yəni axirətdə baş verəcək. İkinci növ şəfaət isə e, bütün müsəlmanların bütün müsəlmanların alimləri, şəhidləri, doğuşda öləm ana, xəstəlikdən, qarın xəstəliyindən öləm insanlar, yəni e, bir növ e, Allahın Resulü sallallahu alayhi ve sellemin sünnəsində rivayet olunmuş çox şiddətli ölüm ilə ölmüş müsəlmanlar da şəfaət edə biləcək. Amma bunların yetkisi məhduddur. Məsələn, xəstəlik vardır ki, onunla ölən, məsələn, şərti rəqəm deyirəm, bu sünnədə kesmir, 5 nəfərə şəfaət edə bilər. İnsan olacaq ki, 10 nəfərə, insan olacaq 100 nəfərə. İnsan olacaq 1000 nəfərə əməlinə görə, yaşadığı həyatına görə onun şəfaət yetkisi çoxalacaq. Və beləliklə sənə neçə say deyilibsə, o sayda adama şəfaət edə bilərsən. Amma bunu da beynimizdə bir küncündə yaddaşda saxlayaq. Şəfaəti hər kəsə edə bilmir ha. Nə Allahın rəsulu, nə də sən. Nə də alim hər kəsə deyil yalnız Allahın razı qaldığına şəfaət oluna biləcək yalnız Allahın razı qaldığı şəxsə Allahın razı qalmadığı şəxsə kimsə şəfaət edə bilməz bu mümkün deyil çünki el-ənbiya surəsində Allah subhan təala buyurmuşdur və la yashfauna illa liman irtaza Onlar yalnız Allah yalnız Allahın razı qaldıqları şəfaət edə bilər. Allahın razı qaldıqlarına şəfaət oluna bilər. Bu barada Abu Hüreyra rəziyallahu anh udı rivayet etmişdir ki, Resulullahdan soruşurlar: "Ya Resulullah, sənin şəfaətinə kim nəsib olacaq?" Allahun Resulullah sallallahu alayhi ve sellem e, buyurmuşdur ki Kim men qala la ilaha illallah xalisan min qalbihi au nafsihi Kim sidqi urekle la ilaha illallah deyerse qalbiyle ve nefsiyle bunun üzərində dayanarsa o şefaatuma layiq olacaq Deməli, la ilaha illallah deyib yaşayan şəxs. Yəni tövhidi kəlməsini deyib və o kəlmənin üzərində yaşayan. Yoxsa la ilaha illallah deyir, gedir ocaqdan şəfaət istəyir, ona əslə adiyatı yoxdur. Həmin adama heç nə şəfaət edə bilməz, birdən atası rəsul olsa belə. Deməli, dəyərli müsəlmanlar, axirətdə olunacaq şəfaət var, dünyada olunacaq şəfaət var. Axirətdə olunacaq şəfaət iki növdür. Sırf Allahın Resuluna məxsus olan şəfaət, bir də bütün insanlara, insanların da bir qisminə məxsus olan şəfaət. O şəfaət ki, onun barəsində daha geniş danışmadıq. E, yəni o şəfaət alimlər ola bilər, və ya şəfaət verən adam alim ola bilər, eee, şahid ola bilər, ana eee, doğarkən ə ölübsə bax o ana şəfaət edə bilər. Körpə ölmüş uşaqlar valideynləri üçün şəfaətçi ola bilər. Bax beləcə. Şəfaət olunması mümkündür. Amma bunu da unutmadıq ki, o adamlara ki şəfaət olunacaq, həmin adamların müsəlman olması şərtlidir. Tövhid kəlməsi üzərində yaşaması, ölməsi şərtlidir. Müsəlman olmayan birinə kimsə şəfaət edə bilməyəcək. Yəni bu rafizilərçi düşünürlər, İmam Hüseyn gələb qiyamət günü onları şəfaət edəcək. Onlar şirk əhlidirlər. Onlar Əzrət Hüseynin məzarına gedib ondan yardım istəyiblər. Onlar şirk əhlidirlər. Həzrət Hüseyn nəyim ki onlara şəfaət edə bilməyəcək. Başını götürüb qaçacaq ki, Allahım, məni bunlara görə hesaba çəkmə. Çünki bunu Həzrət İsa da deyəcək. Həzrət İsa deyəcəksə, Hüseyn necə deməz bu sözü? Bəli. Deməli müşrikə şəfaət olunmayacaq. Bir də şəfaət edən adamın özündən də Allah razı qalmalıdır. Çünki Bakara surəsi 255-ci ayədə, yəni Ayətül Kursi-də deyilir. Mən zellezi yəşfaəu indəhu illə izni. Onun izni olmadan, yəni Allahın izni olmadan kim şəfaət edə bilər ki? Ən-Nəzm surəsində deyir: "İllə min ba'de an yə'zənəllahu limən yəşao və yərza". Yalnız Allahın razı qaldığı və ona icazə verdiyi şəxslər şəfaət edəcəkdir. Bəli, deməli şəfaət edən adamdan Allah razı qalmalıdır, ona icazə verməlidir, sən şəfaət edə bilərsən və sayını deyəcək şəfaət edənlər də yalnız Allahın razı qaldığına şəfaət edə biləcək. Və sual çıxır ortaya. Bir halda işi şəfaət edənə də Allah icazə verməlidir. Şəfaət olunana da Allahın icazəsi olsa şəfaət oluna bilirsə, bəs bu şəfaət edənlərin nə faydası oldu bizə? Əslində heç bir faydası. Əslini budur. Allah səni istəməsə sənə heç kəs fayda verə bilmir. Bəs niyə Allah Subhanahu taala belə bir fürsət yaratmışdır bəzi insanlar üçün? Deməli kim Allah üçün dünyada həyatını qurban verirsə, zövqünü, şəhvatını, xoş günlərini Allaha həsr edirsə, Allah Subhanahu taala qiyamət günü onu insanların içində izzətləndirir. Səfəl edirsinizmi? Milliardların içində deyilir. Ey Məhəmməd ibn Abdullah, çıxsan bu cəmaətün içindən. Sənə sayla bu qədər imkan verildi. Get şəfaət et. Və yox da deyiləcək. Ey Filənkəs Filənkəs oğlu, bir müsəlmanın adı çəkildi. Qalx, qaldır başını. Get. Sənə məsələn 100 nəfərə şəfaət etmək icazəsi verildi. İndi sənə o fürsət verilibsə, gör səni tanıyanlar. Həmin gün necə həsrət çəkəcək ki, Allahım, mən bu cür adamla necə düşmənçilik etdim. İndi ona fürsət verilib, 100 nəfərə şəfaət etmə şansı var. Məsələn, mən onun sinif yoldaşı olmuşam. Məni tanıyır, amma məni şəfaət edə biləcəyi adamlardan deyiləm. Mən nə bədbəxt oldum. Və yaxud da fikirləşir, Allahım, Mən şəfaət oluna biləcək yerdəyəm. Nə olardı, filankəsin yadına düşəydim. Çar ki mən onunla daha yaxın dost olaydım, onun yadından çıxmazdım. Bax, buna görə Allah Subhanahu taala bəzi adamlara şəfaət etmə şansı verir ki, ona dəyər verir. Yəni mən də səni dəyərləndirdim. Sən mənim üçün gözəl keçdin, indi mən sənə yetki verirəm. Bax, bu məsələ bura qədərdir. Bizim üçün, tövhid ehli üçün Şəfaət edənlərin dəyəri bura qədərdir. Yəni Allah ona dəyər verməsəydi o heç kəs idi. Heç bir şansı yox idi. Allah ona dəyər verdi, o hörmətə mindi. Bəli, bax bizim üçün şəfaət edənlər budur. Amma müşriklər üçün şəfaət edənlər nədir, bilirsinizmi? Əlbəttə bilirsiniz. Onlar deyillər. Onlar onu o qədər şişirdirlər ki, hətta Allahın səviyyəsinə qaldırırlar. Nə istəsə edə bilər. Onlar düşünür. Ali ibn Abu Talib eşidir, harada dua etsən o səni eşidir. Kimi istəsə şəfaət edə biləcək, nə istəsə edə biləcək. Bax, onlar müşriklərdir, bu cürə danışırlar. Bax, müşriklə müvahidin şəfaət anlayışı budur. Dünyadakı şəfaətə gəldikdə isə, dünyadakı şəfaət də 2 növdür. Biri mümkündür, biri mümkün deyil. Mümkün olanı nədir? Birinə deyirsən, Allah'a dua etmənin üçün. O da dua edir sənin üçün. Bu mümkündür. Ola bilər ki Allah Sübhana ve Teala onun duasıyla sənə bir şeylər versin. Bu ayrı mövzudur. Bu yaxşı haldır. Yaxşı hal deyil. Əslində yaxşı hal deyil. Yəni başqasından dua etməyi istəmək yaxşı hal deyil. Amma ki icazəlidir. Və ya xodda ki birisi gedir birinə şəfaətçi olur. Məsələn deyir ki, mən bu möməndir, bunu tanıyıram, imanlı insandır, etibarlıdır. Buna vəzifə vermək olar, bunu irəli çəkmək olar, məsələn bunu qazi qoymaq olar. Şəfaətçi olursan, yəni bunun irəli getməsinə. Bu dünyadakı şəfaətlərdir. Bunlar icazalıdır. Bir də vardır icazalı olmayan şəfaət. Dünyada icazalı olmayan şəfaət. Məsələn bir insan cinayət eləyib, oğurluq e, eləyib, əliçəsilməlidir. Sən gəlirsən, deyirsən ki, mənə hörmət olaraq bunla güzəş keçin. Yəni buna şəfaqçı olursan, yəni bunun cinayətini üstündən keçəy. Məsələn, o zina edib evlidir, e, deyirsən ki, mənə görə buna hörmət edim. E, yaxşı adamdır, namaz qılacaq, yaxşı olacaq filan. Bax, bu haramdır. Çünki Allahın Rəsulu demişdir. Cinayətkarı müdafiə edənə lənət olsun. Deməli, o cinayət edibsə cəzasını çəkməlidir ona. şefaat etmek olmaz. Demeli olar olmazlar da dünyada bu idi. Vel ilmu indallahi ta'ala ve ahiru da'vana enil hamdu lillahi rabbil alemin. Vesselamu aleykum ve rahmetullahi ve barakatuh.